Hər kəsə salam. Gəlin bugün abituriyentlərin ən çox çətinlik çəkdiyi sualın izahına baxaq. Sualı əvvəlcə qısa yolla göstərəcəm, daha sonra isə məntiqini hardan alındığını izah edəcəm. Deməli, baxırıq bu tip suallarda kök olan ifadə əgər 2 misir şəklində verilibsə, baxırıq kökün içindəki ədədə 12. 12-ni hansı ədədlərin hasili şəklində göstərə bilərik? Məsələn, 3 vur 4. Bu göstərdiyimiz hasil eyni zamanda cəmi də buradakı ədədi verməlidir bizə. Yoxlayırıq ki, həqiqətən də 3 ilə 4-ün cəmi 7 verir. O zaman bunu qısa şəkildə bu cür yaza bilərik ki, kök altında 4, üstə gələk kök altında 3. 4-dən də 2 çıxar, 2 üstə gələk kök 3. Və salam. Əgər burada işarə mənfi olsa, çıxaq yazardıq. İndi gəlin bunun hardan alındığına baxaq, məntiqini başa düşək. Belə ki, mən burada 7-ni parçalayıram yenə. Yazıram 4, üstə gələk 3, üstə gələk 2 vuraq. 12-ni də yenə parçalayıram, kök altında 4 vuraq, kök altında 3 şəklində. Ondan sonra burada biz kök altında 4-ə bir A desək, kök altında 3-ə bir B desək, təbii ki 4 A-nın kvadratıdır, yəni kök 4-ün kvadratıdır, 3 də kök 3-ün kvadratıdır, yəni B-nin kvadratıdır. Onda bu bizə nə verər? A kvadratı, üstə gələk B kvadratı, üstə gələk 2AB. Qarşıda 2 var. Bu da bizə nəyi xatırladır? Müxtəsər vurma düsturunu, mötərizə cəminin kvadratı, yəni A üstə gələk B-nin kvadratı. Buradan da nə çıxar? A üstə gələk B. Daha doğrusu desək, modulda. Ondan sonra da gətirib A-nın B-nin qiymətini yerinə qoyarıq. Yenə gördüyünüz kimi cavab kök 4 üstə gələk kök 3. 4-dən də yenə 2 çıxar, 2 üstə gələk kök 3. Bu şəkildə bu tip sualları asanlıqla yaza bilərsiniz.